Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində yerləşir. 2 nömrəli məktəbə yaxın, texnikuma yaxın bir ərazidə yerləşir. Daş binadır, 5 mərtəbəli daş binanın 5-ci mərtəbəsində yerləşir. Orijinal 3 otaqdan ibarətdir. Gördüyünüz kimi texnikum buradan görünür. Yolun qırağıdır, marşruta yaxın bir yerdə yerləşir. Təzə bazara yaxın və daş binadır. Təmirdən sonra mənzilimizdə yaşayış olmayıb. Qranit olan hissələr istipoldan ibarətdir və burada giriş qapısı yerləşir. Burada isə ikinci otağımız yerləşir. Yerçəkən bir mənzildir və Leningrad layihəli bir mənzildən ibarətdir. Daş binadır. Sənədi çıxarışdır. Burada istipoldur, burada eyvanı yerləşir. İşıqlı bir mənzildən ibarətdir, qarşısı açıqlıqdır. Burada yerləşir üçüncü otağımız. Burada da digər eyvan olub, sadəcə evə qatılıb bura gördüyümüz kimi burada şkaf yığa bilərsiniz. Artıq əşyaları yığmaq üçün. Otaqlar da genişdir. Və sanitar qovşaqları ayrı-ayrılıqda yerləşir. Burada belə deyək, qladovkası yerləşir. Artıq əşya yığmaq üçün belə bir yer var burada. Və keçək sanitar qovşaqlarını göstərim. Sanitar qovşaqların aksesuarı ev sahibi tərəfindən qoyulacaq. Burada isə yerləşir mətbəxi. Gördüyünüz kimi yerçəkən bir mənzil idi. Yeni təmirdən çıxıb. Qiymət də bugünkü bazara görə çox əla qiymətdir. Qiymət 116 min manatdan ibarətdir. Burada da kombi aparatının yeridir. Qazın xətti gördüyümüz kimi çəkilib. Bu arada siz evinizi, mülkünüzü satmaq istəsəniz, linkdə olan nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bugünə bu qədər. Sağ olun.